Ucravə. Qısa forması, xüsusilə danışıq deyəndə işlənən forması apostrofdır ravə. Mənası, tərcüməsi yaxşı olardı ki, əgər bir şeyi digərindən üstün tutduğumuzu bildirmək istəyiriksə, would rather ifadəsindən istifadə edə bilərik. İnkarı belə düzələcək. Would rather not. Cümlələrdə istifadə formasına və necə tərcümə olunmağına diqqət yetirək. Məsələn, I would rather exercise than sit on the couch all day. Bütün günü divanda oturmaqdansa, yaxşı olardı ki, idman edim. Gördüyümüz kimi, would rather ifadəsindən sonra işlənən fiil, nə özündən əvvəl, nə özündən sonra heç bir şəkilçi qəbul etmir. Əgər bu tip cümlələrdə qarşılaşdırma varsa, qarşılaşdırılan hər iki fiil ortasında than bağlayıcısını qəbul edir. Burada exercise və sit fiilləri qarşılaşdırılıb və onlar than bağlayıcısı vasitəsilə bağlanıblar. I would rather complete my task early. Yaxşı olar ki, tapşırığımı erkəndən bitirim. Gördüyümüz kimi, yenə would rather ifadəsindən sonra gələn fiil şəkilçisiz işləndi. I would rather know the answer. Yaxşı olardı ki, cavabı bilim. Would rather ifadəsi inkarda would rather not şəklində işlənəcəkdir. Məsələn, I would rather not fly və ya qısa formada I'd rather not fly. Yaxşı olardı ki, uçmuyum, yəni təyyarə ilə uçmuyum. I hate planes. Mən təyyarələrə nifrət edirəm. She says she would rather not have me as a daughter. O deyir ki, yaxşı olardı ki, mənim kimi qızı olmazdı. Would rather ifadəsinin keçmiş zamanda işlənən forması belə olacaq. Would rather, daha sonra have və fiilin üçüncü forması. Məsələn, bu cümlədə she would rather have spent the money on a holiday. O, yaxşı olardı ki, pulunu tətilə xərcləyəydi və ya bayrama xərcləyəydi. Yəni, o, pulunu bayrama xərcləməyib. Burada əsas fiil spend, yəni xərcləmək, keçirmək olduğu üçün bu fiilin üçüncü forması spent şəklində olacaqdır. Dərs zamanı izah üçün verilən nümunələr müxtəlif lüğət saytlarından götürülmüşdür.